Salam, hoş gördük. Maarifləndirmək məqsədi ilə hazırladığımız mövzuların davamı olaraq bugün qərara gəldim ki, güvənli cinsi münasibətdən danışaq. Güvən elə bir şeydir ki, biz insanlar hər yerdə güvəndə olmaq istəyirik. Fərq etmir, həyatımızın hansı sahəsi olursa olsun, özümüzü rahat, huzurlu, güvəndə hiss etmək istəyirik. Eyni zamanda da yaşadığımız cinsi münasibət də güvəndə olmalıdır. Biz bunu bir çox mənalarda başa düşə bilərik. Partnyor güvənli olmalıdır, məkan güvənli olmalıdır, cinsi yolla keçən hər hansısa bir xəstəliyin olmadığına dair bir güvənimiz olmalıdır. Yaşadığımız cinsi münasibət yalnız güvənli olarsa, o bizə huzur, rahatlıq, xoşbəxtlik gətirə bilər. Huzur, üstəgəl xoşbəxtlik bu birbaşa güvəndən asılıdır. Partnyor güvənli olmalı, məkan güvənli olmalı, xəstəliyin olmadığına dair bir güvən olmalıdır. Yaşadıqlarımızın aramızda qalacağına dair bir güvən olmalıdır. Cinsi münasibət iki insanın bir-birinə təkcə bədənsəl deyil, eyni zamanda duyğusal olaraq da açılmasıdır, təslim olmasıdır. Əgər bu məhrəm anlar, özəl anlar başqa yerdə, başqa insanlarla paylaşılarsa, məhrəmiyyət pozularsa, o zaman əlbəttə ki, bir çox problemlər ortaya çıxa bilər. Mən bugün məhz bu mövzuya ona görə toxunmaq istədim ki, bu şeyləri az eşitmirik. Hətta deyərdim ki, günü-gündən bu kimi hadisələrin, bu kimi yaşantıların sayı çoxalmağa başlayır. Prezervativdən istifadə edərkən onu yararsız halda istifadə edənlər kim? Otağa gizli kamera quraşdırıb şantaj edənlər kim? Əslində mən başqa qoruyucu istifadə edirəm deyib bir ildən sonra qucağında uşaq gələnlər kim? Bu kimi tələyə düşən insanların sayı əfsuslar olsun ki, az deyil, günü-gündən çoxalmaqdadır. Cinsi münasibətə biz həyatda var olma səbəbimiz kimi baxsaq da, bundan mənfi yöndə istifadə edib başqa insanların həyatını məhv edənlər də var, əfsuslar olsun ki. Cinsi yolla keçən elə qorxulu xəstəliklər var ki, onlar xüsusən də qadınlarda xərçəng xəstəliyinə qədər gətirib çıxarda bilir və o həmin insanın həyatının məhvi deməkdir. Əlbəttə, hər bir qadın ana olmaq istəyir, hər bir qadın hamiləlik duyğusunu yaşamaq istəyir. Amma bunu aldadılaraq yox, təbii ki, sevdiyi, seçdiyi, güvəndiyi bir insanla yaşamaq istəyir. Aldadılmadan, tələdən söhbət gedəndə burada təbii ki, təkcə qadınlar nəzərdə tutulmur. Bu kimi problem yaşayan kişilərimiz də var. Onlar da hər hansısa bir şəhvətinin qurbanı olub, hansısa bir problemi yaşayıb və sonda onun fəsadları ilə üzləşə bilirlər. Və belə olanda da onlarda artıq güvən problemi yaranır. O mənfi insanlarla yaşadıqlarını doğru insanlara da yansıtmağa başlayırlar. Çox böyük bir güvən problemi yaranır onlarda. Qadınlar sonradan həyatlarını başqa bir partnyorla belə, başqa bir insanla belə qursalar, onların cinsi münasibətləri ağrılı keçməyə başlayır. Hətta bəzən özlərini ana olmaq hüququndan məhrum edirlər. Sanki onların buna haqqı yoxmuş kimi özlərini cəzalandırmağa başlayırlar. Və yaxud da istənilməyən hamiləlikdən uşaq dünyaya gətiriblərsə, o uşağa ömrü boyu sanki mənfi xatirələrini yükləyirlər. Baxanda sanki o xoşuna gəlmədiyi, ona travma verdiyi bir xatirənin sanki o uşaq üzərində cəmlənməsi kimi baxırlar. Kişilərdə isə güclü ereksiya problemləri yaranmağa başlayır. Onlar artıq qadınlara etibar etmirlər. Hər qadından mənə bu virus keçə bilər qorxusu yaşayırlar. Və yaxud da evlənmək istəmirlər ki, birdən virusu həyat yoldaşıma da keçirdərəm. Bu kimi problemlər ortaya çıxır. Yaxşı, bəs nə etməli? Necə biz bilə bilərik ki, həmin həyatımıza, qarşımıza çıxan o insan bizim üçün doğrudur və yaxud da yanlış bir insandır? Onun doğru olub-olmadığını hardan bilə bilərik? Axı bir sözə görə biz buna inana bilmərik. Təbii ki, heç kəs deməz ki, məndə xəstəlik var. Ona görə də biz ilk növbədə bir-birimizi tanımaq üçün hər iki
tərəf bir-birinə vaxt verməlidir. Mən hər zaman qeyd edirəm və indi də deməkdə düşünürəm ki, fayda var. Cinsi münasibət üzərində qurulan münasibətlər, bunlar sağlam münasibət sayıla bilməz. Bugün tanış olduq, seks yaşadıq, sabah evləndik. Əfsuslar olsun ki, bizim yaşadığımız reallıqdır, bir film deyil. Bu kimi şeylər filmlərdə olur, bəzən gənclər ondan sanki ilhamlanırlar. Onların həyatda da ola biləcəyinə, bəlkə də ola bilir, amma nadir hallarda və biz buna görə öz həyatımızı, öz ruhumuzu, öz duyğularımızı riskə ata bilmərik. Bizim ən dəyərli xəzinəmiz bizim bədənimiz və əlbəttə ki, bizim ruhumuzdur, enerjimizdir. Biz onları, əgər bu xəzinəni ona layiq olmayan bir insanla paylaşarıqsa, əlbəttə ki, onun fəsadlarını yaşayacaq. İlk növbədə bir-birlərini tanımalıdırlar. Arada romantika yaranmalıdır. Öz bədənlərini, öz duyğularını, öz hisslərini tam şəkildə buna əmin olmalıdırlar. Həmin insanın doğrusu, yanlışı nədir, yanlışı varmı, yoxmu, bunları aşkara çıxarmaq lazımdır. Bəzən sual olunur ki, bəlkə o doğru insandır. Mən onu niyə görə itirim həyatımdan? Əgər mən onu özümdən uzaqlaşdırsam, o çıxıb gedəcək. Amma halbuki o mənim üçün doğru insan ola bilərdi. Bir şey vurgulamaq istəyirəm ki, əgər o insan doğru insan olarsa, o istənilən halda sizə zaman verəcək. Sizi özünüzü hazır hiss etməyiniz üçün sizə şərait yaradacaqdır. Yox, əgər o doğru biri deyilsə, dərhal cinsəlik haqqında düşünürsə, bu artıq özü bir işarədir ki, sizin o insanın həyatında, nə də onun sizin həyatınızda heç bir yeri ola bilməz.